Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız mədən sənayesində şəffaflığın artırılması QHT koalisiyasının koordinatoru Qubad İbadoğludur. Qubad bəy, xoş gəlmişsiniz studiyamıza. Xoş gününüz olsun, Kamran bəy. Qubad bəylə, biz mədən sənayesində şəffaflığın artırılması QHT koalisiyasının son gördüyü işlər, eyni zamanda vəziyyətin necə olması barəsində öyrənəcəyik. Qubad bəy, bildiyimizə görə təşkilatın, mədən sənayesində şəffaflıq təşkilatının baş katibliyindən qonağımız var idi bu həftə. Qonağınız idi. Nələr müzakirə olundu və ümumiyyətlə vəziyyət nə yerdədir? Buyurun. Əvvəla təşəkkür edirəm ki, yəni bu həssas və vacib bir dövrdə siz mədən sənayesinin şəffaflığının artırılması məsələlərinə diqqət yönəldirsiniz. Həqiqətən də bizim demək idarə heyətinin beynəlxalq səviyyədə Oslo'da iyunun 1-də və 2-də keçirdiyimiz toplantıda qərar olmuşdur ki, Azərbaycana daxil olmanın 15 ölkədə qiymətləndirmə başlasın. Və qiymətləndirmə üçün dövr iyul və avqust ayları müəyyənləşdirilmişdi və bu qiymətləndirmə hesabatı bizim növbəti yığıncağımızda müzakirə olunmalıdır və burada xüsusilə də Azərbaycan məsələsi bilirsiniz ki, kifayət qədər əhəmiyyətlidir. Çünki Azərbaycanda həm də Azərbaycanın statusunun aşağı salınmasından sonrakı dövrdə qiymətləndirmənin hesabatı əsasında biz Azərbaycanın hazırki vəziyyətini dəyərləndirib bir qərar qəbul etməliyik və bu qərar olacaq oktyabr ayının 25-26-sında Astanada keçirdiyimiz beynəlxalq idarəyyətinin toplantısında. Hal-hazırda mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə beynəlxalq katibliyin regional direktoru Dibeke Rogan və eyni zamanda onun qiymətləndirmə missiyasının üzvü Tatiana Sedova Azərbaycana gəliblər və onlar artıq iyulun 4-dən Azərbaycanda görüşlər keçirirlər. Bu gün iyulun 8-də onların sonuncu günüdür və bu görüşlər ərzində onların əsas məqsədi ondan ibarətdir ki, Azərbaycanda mədən sənayesində şəffaflıq təşəbbüsünün tətbiqi ilə bağlı və bu prosesdə eyni zamanda vətəndaş cəmiyyətinin iştirakı ilə əlaqədar məsələləri aydınlaşdırsınlar və bu istiqamətdə də onlar bir deməli müzakirə və görüş qrafikinə malik idilər. Müzakirələr demək olar ki, müxtəlif səviyyələrdə oldu. Bir müzakirə səviyyəsi mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə bilirsiniz ki, çox tərəfli qrup fəaliyyət göstərir və həmin çox tərəfli qrupda həm mədən sənayesi şirkətləri, həm hökumət nümayəndələri, həm də ki, görüşmə təşkilatlarının təmsilçiləri təmsil olunur. Və biz artıq bu həftənin birinci günü, yəni ayın 4-də bir araya gəldik və Azərbaycan üçün 15 aprel 2015-ci ildə təsdiq olunmuş İslah edici tədbirlər planının müzakirəsini apardıq və bu müzakirədə biz həm də Azərbaycanda bütövlükdə vətəndaş cəmiyyətinin üzərində qoyulmuş öhdəliklər və Azərbaycanda mədən sənayesinin şəffaflıq təşəbbüsü üzrə iş planının yerinə yetirilmə səviyyəsinin qiymətləndirilməsini də nəzərdən keçirdik. Müzakirələr pis keçmədi, hər halda hər tərəfi öz mövqeyini dedi və biz də bir vətəndaş cəmiyyəti qrupu olaraq Azərbaycanda mədən sənayesində şəffaflıq təşəbbüsündə iştirakımızla əlaqədar qarşılaşdığımız çətinliklərdən danışdıq, məhdudiyyətlərdən danışdıq. Yəni, həqiqətən də bu günləri müəyyən dəyişikliklər olsa da bu formatda bütövlükdə bu dəyişikliklər kifayət etmir və bu çətinliklər bizim fəaliyyətimizdə müəyyən məhdudiyyətlər yaradır. Və bu barədə də danışıqlar oldu, o cümlədən daha geniş dəyərləndirmə də oldu. Bu geniş dəyərləndirmənin əsasını Azərbaycanın vətəndaş cəmiyyətini əhatə edən dəyişikliklərin yalnız mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə QHT koalisiyasına üzv olan görüşmə təşkilatları ilə məhdudlaşdırılması da hesab etdik ki, düzgün deyil. Hesab etdik ki, daha geniş mənada qanunvericilik təkmilləşdirilməlidir və Azərbaycanda vətəndaş cəmiyyətinin bundan sonrakı dövrdə fəaliyyəti ilk növbədə hüquqi baxımdan daha əlverişli şəkilə salınmalıdır. Təbii ki, bu məsələlər ətrafında müzakirələr həmin o qiymətləndiricilərin iştirakı ilə getdi. Sonra onlar belə qrup görüşlərini mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə QHT koalisiyasının yeni şura üzvləri ilə, köhnə şura üzvləri ilə, monitoring qrupunun üzvləri ilə keçirdilər və məndə olan məlumata görə qiymətləndirdilər. Həm mədən sənayesində şirkətlərin təmsilçiləri ilə, həm də ki, hökumət nümayəndələri ilə ayrıca görüşlər keçiriblər və bu görüşlər siyasına mən bildiyim qədər həm də vətəndaş cəmiyyətinin fəaliyyəti ilə əlaqədar təşkilatlar da daxildir. Onların sırasında bilirsiniz ki, QHT-lərə dəstək üzrə Dövlət Şurası var və eyni zamanda Ədliyyə Nazirliyi var və digər müvafiq orqanlar var ki, onlar həmin orqanlarla da görüş keçirib mövcud vəziyyəti hər tərəfli dəyərləndirmək missiyasına malik idilər. Və bir görüş də beynəlxalq təşkilatlarla qurulmuşdu. Təbii ki, beynəlxalq təşkilatlar da bu prosesi izləyirlər və onların rəyi də gələn qiymətləndiricilər üçün çox əhəmiyyətli idi. Və hal-hazırda görüşlər davam edir. Bugün sonuncu gündür.
Dünən bizim şura üzvləri ilə, monitor qrupunun üzvləri ilə görüşlər olubdu, fərdi görüşlər olubdu. Mədən sənayesində şəffaflıq təşəbbüsünə daxil olmayan qeyri-hökumət təşkilatları nümayəndələri ilə görüş olubdu. O cümlədən sivil toplum platformasının təmsilçiləri ilə görüş olubdu. Yəni görüşlərin müxtəlifliyini və eyni zamanda fərqliliyini təmin etmək üçün onların missiyası bir mandata malik idi. Çünki onlar istəyirlər ki, bütün rəyləri nəzərə alsınlar və bu rəylər əsasında da daha düzgün, daha hər tərəfli, daha geniş şəkildə qiymətləndirmə hesabatı hazırlasınlar. Qiymətləndirmə hesabatı demək çox güman ki, avqust ayının ortalarına hazır olacaq və qiymətləndirmə hesabatının layihəsini onlar təqdim edəcəklər mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə çoxtərəfli qrupa, çoxtərəfli qrupun rəyi veriləcək həmin hesabata, ondan sonra onlar yekun variantı təqdim edəcəklər. Bayaq qeyd elədiyim kimi, oktyabr ayının 25-26-sında Astanada keçiriləcək beynəlxalq idarə heyətinin növbəti toplantısında. Beynəlxalq idarə heyətinin növbəti toplantısında həmin hesabat əsasında qərar qəbul olunmalıdır. Nə düşünürsünüz? Bu görüşlərdən sonra və Azərbaycanda gördüklərindən sonra qərar necə olacaq? Ümumiyyətlə, qiymətləndirmənin nəticəsi necə olacaq? Bilirsiniz, bəri başdan hansısa bir istiqamət üzərində dayanmaq çox çətindir, amma mən bildiyim qədər 4 variant mümkündür qərarlarla bağlı. Bir variant ondan ibarətdir ki, əgər Azərbaycan həqiqətən həm texniki baxımdan, həm də vətəndaş cəmiyyətinin iştirakı nöqteyi nəzərindən MŞT üzrə, Mədən Sənayesində Şəffaflıq Təşəbbüsü üzrə standartlara tam cavab verərsə, o zaman Azərbaycanın statusu özünə qaytarılacaq və Azərbaycan bilirsiniz ki, hal-hazırda üzvü statusundadır və Azərbaycan üzvü statusundan əvvəlki, yəni ki, tam hüquqlu üzvü statusuna İndi namizəd üzvü statusundadır, əvvəlki tam hüquqlu üzvü statusuna qaldırılacaq Azərbaycanın statusu. O halda ki, dediyim kimi, yalnız vətəndaş cəmiyyəti ilə bağlı deyil, bütövlükdə həmin bizim standartların burada tətbiqi ilə əlaqədar texniki məsələlər də, yəni bilirsiniz ki, hər il bundan bağlı demək, hesabatlar açıqlanır və hesabatlar da həmin standartlara uyğun tərtib olunmalıdır və bütün bu məsələlər hamısı yolunda olarsa, o zaman Azərbaycanın statusunun qaytarılması bağlı qərar verilə bilər. İkinci bir variant ondan ibarətdir ki, ola bilər ki, Azərbaycanda vətəndaş cəmiyyətinin iştirakı ilə bağlı məsələlər yolunda olsun, amma deyək ki, texniki baxımdan çətinliklər olsun və bayaq qeyd elədiyim kimi həmin o Mədən Sənayesində Şəffaflıq Təşəbbüsü üzrə hesabat demək standartlarla uyğun olmasın, müəyyən çatışmazlıqlar və nöqsanlar olsun. O halda isə Azərbaycanın indiki statusu qalacaq. Yəni ki, qalacaq Azərbaycan yenə də namizəd üzvü statusunda. Üçüncü variant ondan ibarətdir ki, əgər Mədən Sənayesində Şəffaflıq Təşəbbüsü ilə bağlı deməli, vətəndaş cəmiyyətinin iştirakı prosesində hansısa bir yenə də məhdudiyyətlər qalırsa, çətinliklər qalırsa və o islah edici tədbirlər planında nəzərdə tutulmuş fəaliyyətlər tam şəkildə vaxtında yerinə yetirilməyibsə və eyni zamanda texniki tərəfdən də həmin o Mədən Sənayesində Şəffaflıq Təşəbbüsü üzrə hesabatın standartlara uyğunluğunda problemlər varsa, onda Azərbaycanın fəaliyyətini minimum 3 ay, maksimum 18 ay deməli, dayandırmaqla bağlı idarə heyəti qərar qəbul edə bilər və bu proses ondan ibarətdir ki, yenidən o zaman yenə də islah edici tədbirlər planı işlədiləcək, yenə Azərbaycan hökumətinə texniki dəstək göstəriləcək ki, bu qəbul edilmiş qərara uyğun olan müddətdə Azərbaycan bunları icra eləsin. Və nəhayət dördüncü variant da var və bu variant ən pis variant hesab oluna bilər, çünki bu variant ondan ibarətdir ki, Azərbaycan ümumiyyətlə heç bir irəliləyiş əldə eləməyibdir və bu istiqamətdə dəyişiklər müsbət deyil. O halda da təbii ki, Azərbaycan deməli, bizim standartlara uyğun olaraq bu təşəbbüsdən qovula bilər, çıxarıla bilər. Sizin hissiyatınız, ümumiyyətlə onlarla söhbət etdiyinizdən nə nəticəyə gəlmək olar? Azərbaycan hansı variantı daha yaxındır? Bilirsiniz, qovulmaq məsələsi düşünürəm ki, olmayacaq, çünki həqiqətən müəyyən dəyişiklər var və prosesdə belə deyək ki, irəliləyişlər məhdud şəkildə olsa da müşahidə olunmaqdadır. Təbii ki, biz arzulayırıq ki, əhəmiyyətli dəyişiklər olsun və ciddi irəliləyişlər olsun. O halda mən düşünürəm ki, indiki vəziyyəti əgər dəyərləndirsək, çox güman ki, Azərbaycan daha çox ikinci və üçüncü deməli, variantlar arasında qala bilər. Ola bilər ki, Azərbaycanın statusu qalsın əvvəlki kimi və ona müəyyən bir müddət verilsin ki, 3 aydan 18 aya qədər həmin müddətdə Azərbaycan bu dəyişikləri eləsin. İndiki halda buna daha yaxınıq. Yəni, təbii ki, biz arzulayırıq ki, Azərbaycanın statusunu geri qaytaraq və Azərbaycan tam hüquqlu üzv olaraq yenidən fəaliyyətə başlasın. Amma bilirsiniz, bu qərarın verilməsi üçün Azərbaycan tərəfindən çox ciddi addımlar atılmalıdır və indiyə qədər atılmalıdır əslində və bu bir növ gecikibdir.
Amma mən düşünmürəm ki, bundan sonra atılan addımları idarə heyəti diqqətə götürməyəcək. Çünki idarə heyətinin toplantısı oktyabrda olacaq. Amma sabahları hansısa bir ciddi qərarlar olarsa, həqiqətən əhəmiyyətli dəyişikliklər müzakirə olunarsa və qəbul edilərsə, o halda biz Azərbaycanın tam hüquqlu üzv statusunu da qaytara bilərik və Azərbaycan əvvəlki kimi öz fəaliyyətini mədən sənayesində şəffaflıq təşəbbüsündə davam etdirə bilər. Və bu Azərbaycan üçün mən sizə deyim ki, çox əhəmiyyətlidir, çox vacibdir. Xüsusilə də nəzərə alsaq ki, iki dövrdə Azərbaycan hökuməti ilə beynəlxalq maliyyə təşkilatları arasında danışıqlar daha da intensivləşibdir və onlar istəyirlər ki, Azərbaycan da bu təşəbbüsdə qalsın, fəaliyyətini davam etdirsin, statusunu bərpa eləsin və bu da onlar üçün əhəmiyyətli məsələlərdən biridir ki, borcla bağlı danışıqlarda həmişə diqqətdə saxlanılır və mən düşünürəm ki, İndiki halda əgər nəzərə alsaq ki, Dünya Bankindən təxminən 1 milyard dolları borcun cəlb olunması, Avropa İnvestisiya Bankindən 2 milyard dollar borcun alınması və əlavə də 1,5 milyard Avropa Yenidən Qurma və İnkişaf Bankindən vəsaitin cəlb olunması gözlənilir. Göründüyü kimi təxminən 4,5 milyard dollarlıq borcdan gedir və məndə olan məlumata görə Asiya İnkişaf Bankindən də 450 milyon dollarlıq borcla bağlı danışıqlar aparılır. Yəni belə götürəndə bu danışıqların həcmi təxminən 5 milyard dollara yaxındır və 5 milyard dollarlıq vəsait Cənub Qaz Dəhlizi layihəsinin maliyyələşdirməsinə yönəldilməlidir. Bu layihə Azərbaycan üçün də əhəmiyyətlidir, Avropa üçün də əhəmiyyətlidir və bu layihənin investisiya məsələləri indən həll olunmasa onun geliştirilməsi ilə bağlı ciddi çətinliklər yarana bilər. Amma məsələ bundan ibarətdir ki, bu borcla bağlı qərarlar sırf siyasi qərarlar deyil. Baxmayaraq, o institutların bəziləri siyasi institutlardır, cümlədən Dünya Bankında bir siyasi institut hesab eləyə bilərik. Amma bəzi beynəlxalq banklar özləri həm də qərar verəndə onun iqtisadi tərəfinə də ciddi diqqət yetirirlər və onun eyni zamanda Azərbaycan kimi ölkələrdə şəffaflıq təşəbbüsünün tətbiqi məsələlərini də önəm verirlər. İndiki halda, yəni mən düşünürəm ki, Azərbaycan hakimiyyəti bu istiqamətdə ciddi addımlar atmalıdır ki, son nəticədə həm də həmin o Cənub Qaz Dəhlizi layihəsinin maliyyələşdirilməsi istiqamətində də problemlər olmasın və bu danışıqlar da hamar geçsin, hansısa bir narahatçılıqlar yaranmasın. Mədəniyyət sahəsində şəffaflıq təşkilatı. Dediniz ki, ikinci və yaxud üçüncü variantı daha yaxındılar və ola bilsin ki, Azərbaycana vaxt verilsin, möhlət hüququ verilsin bütün bu problemlərin həlli üçün. Amma niyə bu addım atılsın ki, Qubat bəy, belə? Çünki Azərbaycana kifayət qədər vaxt verilmişdi. Bu məsələlərin, bu problemlərin həlli üçün kifayət qədər vaxt verilmişdi. Bu yenidən vaxtın verilməsi, bu təşkilatın bir qədər yumşaq xarakteri daşıyacağına və yaxud da ki, belə deyək, bu problemləri yaradanlara qoltuğuna qarpız verəcəyi şübhəsini yaratmırmı? Çox məntiqli sualdır. Əslində, düz buyurursunuz, əgər bir il vaxt verilibsə və defakto həmin o bir il vaxtı 6 ay uzadılıbsa, artıq demək olar ki, 18 aydır ki, Azərbaycanın statusu növbəti idarə heyəti nə qədər ki müddəti nəzərə alsaq, aşağı salınır. Yəni 18 ay bir ölkə üçün bu məsələləri həll eləməyə kifayət edəcək bir müddətdir və təbii ki, Azərbaycan tərəfi də bunu nəzərə almalıdır və mən düşünürəm ki, indən sonraki hardasa bir 3 aylıq dövrdə də əhəmiyyətli işlər görmək mümkündür. Bilirsiniz, biz standartlarla işləyirik və o standartlar öz tələblərinə malikdir. Əgər standartlarda yazılıb ki, dəyişiklik varsa, bu dəyişiklik və bu proqres əhəmiyyətli deyilsə, o halda biz təbii ki, müddət uzatmalıyıq ki, Azərbaycan hökuməti bir daha şans qazansın və o deyək ki, məhdud dəyişiklikləri əhəmiyyətli səviyyə qaldırsın. İndi əgər ikinci dəfəki müraciətdən sonra, müddətdən sonra bu baş verməzsə, təbii ki, növbəti mərhələlərdə artıq Azərbaycanın təşkilatdan çıxarılması məsələsi gündəmə gələ bilər və bu da o qədər də arzu olunan deyil. Yəni, Azərbaycanın bu təşkilatda qalması, mən açıq deyim ki, vətəndaş cəmiyyəti üçün də çox vacibdir. Çünki biz bir formatda dialoq aparırıq və eyni zamanda müəyyən əməkdaşlıq imkanlarımız var həm mədən sənayesi şirkətləri ilə, həm də hökumətin mədən sənayesində şəffaflıq təşəbbüsünə cəlb olunmuş dövlət orqanları ilə bu dialoq gedir, müzakirələr gedir və bundan da azdan çoxdan vətəndaş cəmiyyəti də müəyyən səviyyədə bəhrələnir, informasiyalar əldə edir, onu paylaşmaqla məşğul olur və prosesə təsir imkanlarına da malikdir. Vətəndaş cəmiyyəti ilə yanaşı bu prosesdə, bu proses həm də hakimiyyətin özünə də vacib bir şərait yaradır. İndiki halda nəzərə alsaq ki, həm də yalnız hakimiyyətin deyil, həm də ki, mədən sənayesində şirkətlərin özünün də buna ehtiyacı var. Çünki
Şəffaflıq məsələsi kredit reytinginə təsir göstərir, investisiya reytinginə təsir göstərir. Ölkə səviyyəsində götürsək, hətta korrupsiya reytinginə təsir göstərir. Və bilirsiniz ki, Dünya Bankinin özünün ümumiyyətlə bu yaxşı idarə etmə ilə bağlı şifayətlər, indikatorları var, ictimai iştirakçılıqdır, eyni zamanda bu yaxşı idarə etmədə hesabatlıq məsələsidir və digər istiqamətlərdə reyting cədvəllərində Azərbaycanın mövqeyinə bu mənfi təsir göstərə bilər və bu bütövlükdə Azərbaycana yalnız borc deyil, həm də xaricdən investisiya cəlb edilməsi məsələsində müəyyən suallar yarada bilər ki, bu ölkənin əgər investisiya reytingi aşağı düşürsə, kredit reytingi pisləşirsə, biz nədən bu ölkə ilə əməkdaşlıq eləməliyik? Təbii ki, bu məsələlər Azərbaycan hökuməti üçün əhəmiyyətli məsələlər olmalıdır. Nəzərə alsaq ki, indi iqtisadiyyat böhran dövrünü yaşayır və ölkədə iqtisadi tənəzzül var. Ölkədə ən böyük problem məhz elə investisiyaların cəlb edilməsi ilə bağlıdır. Çünki bu ilin 5 ayının məlumatlara görə əsas kapitala yönələn investisiyalar 31% azalıb ötən ilin dövrü ilə müqayisədə. Tikinti sektorunda görülən işlərin həcmi 37% azalıbdır. Yəni ki, investisiya çatışmazlığı çox ciddi problem olaraq Azərbaycan iqtisadiyyatının qarşısında durur. Əgər bu təşəbbüsün iştirakçısı olmaq, təşəbbüsdə müəyyən də ki, status əldə eləmək, investisiya ilə bağlı beynəlxalq maliyyə təşkilatlarının və yaxud da digər investorların qərarlarına müsbət təsir edirsə, Azərbaycan hökuməti bilməyənalı şəkildə burada qalmaqda və statusun bərpa olunmasında maraqlı olmalıdır. Amma təəssüflər olsun ki, o yəni maraq bizim istədiyimiz səviyyədə problemlərin həlli ilə uzlaşmır. Yəni ki, maraq var, deyirlər ki, bu istiqamətdə də siyasi qərar da var, siyasi iradə də var, amma nədən bu problemlər qalıbdır, nədən bu problemlər tam həll olunmuyub? Mən demirəm ki, ümumiyyətlə problemlər hamısı qalıbdır. Problemin bəziləri həll olunubdur, deyək ki, mədən sənəsində şəffaflıq təşəbbüsünə üzv olan qeyri-hökumət təşkilatlarının bəzi nümayəndələr əvvəllər ölkəni tərk eləyəndə ölkəyə gələndə onları sərhəddə yoxlayırdılar, indi yoxlamalar aradan götürülübdür. Amma burada da bir ayrı seçkilik var, ancaq bu təşkilatlar eləyiblər. Tamam, digərlərində qalır. Hələ də o problem ümumi vətəndaş cəmiyyəti üçün xarakterik bir problem olaraq qalır. Bank hesablarından həbslər götürülübdür, amma bəzi təşkilatların bank hesablarına giriş imkanları yoxdur. Çünki qrantların qeydiyyatı məsələsi deməli, problem yaradır. Digər istiqamətlərdə deyirlər ki, cinayət işi dayandırılıbdır qeyri-hökumət təşkilatlarına qarşı, amma bunu təsdiq edən bir sənəd almamışıq. Əslində, bu təsdiq edən sənəd yalnız bizə deyil, həm də bu qiymətləndiricilərə lazım idi ki, onlar da baxsınlar, görsünlər ki, həqiqətən deyilənləri sübut edən rəsmi sənədlər var. Və eyni zamanda digər məsələlərdə ki, bugünləri Azərbaycanda mədən sənayesində şəffaflıq təşəbbüsünə üzv olan qeyri-hökumət təşkilatları və digər ümumiyyətlə qeyri-hökumət təşkilatları yalnız dövlət maliyyələşməsindən asılı vəziyyətdə qalıbdır. Amma bizim fəlsəfəmiz başqadır. Biz vətəndaş cəmiyyəti qrupu olaraq gedib çox tərəfli qrupda təmsil olunan zaman biz funksional və siyasi baxımdan hakimiyyətdən asılı vəziyyətdə olmalı deyilik. Əgər bu günləri hər hansı bir vətəndaş cəmiyyəti institutu, konkret olaraq qeyri-hökumət təşkilatı çox tərəfli qrupda təmsil olunursa və onun təşkilatı 100% dövlətdən maliyyələşirsə, bu o deməkdir ki, həmin təşkilat funksional baxımdan dövlət maliyyələşməsindən asılıdır. Əslində, bu bizim dəki standartlarla ziddiyyət təşkil edir. Ona görə də bugün çox vacib məsələlərdən biri də həm də dövlət maliyyələşməsindən kənarda digər maliyyə mənbələrinə çıxış imkanlarının əldə edilməsindən ibarətdir və bununla da bağlı bilirsiniz ki, ötən ilin dekabr ayında qəbul edilmiş yeni qərarlara görə xarici donorlar Azərbaycanda çox pilləli deməli, yoxlamalardan və qeydiyyatdan keçməlidir və təəssüflər olsun ki, xarici donorlar da bu istiqamətdə hər hansı bir nəticə əldə eləyib, o donor hüququnu əvvəlki kimi istifadə edə bilmirlər və ona görə də xarici donorlar fəaliyyətlərini dayandırıblar və xarici donorlara bizim də çıxış imkanlarımız olmadığına görə alternativ maliyyə mənbələrindən istifadə edə bilmirik. Digər çox ciddi məsələ bilirsiniz, bu da heçə bilirəm ki, çox vacibdir. Məsələn, bizim təşkilatın söhbət koalisiyadan gedir, 37 üzvü qeydiyyatdan keçməyib. Onların bəziləri dəfələrlə müraciət edib. Eləsi var ki, 10 dəfədən çox Ədliyyə Nazirinə müraciət edib qeydiyyat üçün, amma indiyə qədər müsbət cavab ala bilmir. Həmişə nə imtina cavab alır, nə müsbət cavab alır. Həmişə yazırlar ki, bunu dəyişməlisən, onu dəyişməlisən və bu müddətdə eləsi var 2009-dan başlayıb, eləsi var 2008-dan başlayıb. Bəziləri 7 ildir, 8 ildir eyni prosedurlarla məşğullar və ortalığa da nəticə qoya bilmirlər. Digərlər də görürsən ki, məhkəməyə müraciət ediblər, burada da məhkəmələr ədalətli qərarlar qəbul eləmir və son nəticədə gözləyirlər ki, Avropa Məhkəməsindən ədalətli qərarlar gələcək. Və bu 37 təşkilat, hansı ki, Mədən Sənayesində Şəffaflıq Təşəbbüsü üzrə koalisiyanın üzvüdür, onlar bilirsiniz ki, heç Dövlət Dəstəyi Şurasına da müraciət etməyə uyğun gəlmirlər, çünki qeydiyyatları yoxdur.
Və bizim də islah edici tədbirlər planının əsas məsələlərindən biri məhz bu koalisiyaya üzv olan təşkilatların maliyyə imkanlarının təmin edilməsindən asılı idi. Və bunları ya biz qeydiyyata aldırmalıyıq ki, onlar ən azından heç olmasa dövlət dəstəyi şurasına və digər dövlət maliyyələşməsinə çıxış imkanlarını əldə eləsinlər. Ya da ki, əvvəlki qaydada onların işini bərpa eləmək üçün lazımdır ki, digər alternativ mənbələr olsun və o alternativ mənbələrdə bəzən görürsünüz ki, qeydiyyatdan keçməyən qeyri-hökumət təşkilatları üçün də qrant müsabiqələri olur, onlar orada iştirak eləsinlər. Və çox təəssüflər olsun ki, bugünlər əksəriyyət bu istiqamətdə hər hansı bir tərəqqi görmür və mən onu da demək istəyirəm ki, bizim koalisiyanın 150-yə qədər üzvü var. Üzvü təşkilatlardan yalnız təxminən 40-a qədəri belə deyək ki, qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasına müraciət edə bilirlər. Yerdə qalan 37 nəfərin müraciət, 37 təşkilatı müraciət eləmək imkanı yoxdur. Bu, ikisini bir yerdə toplayanda koalisiyaya üzv olan təşkilatların yarısı deməkdir. Yerdə qalan yarısı isə ümumiyyətlə qeydiyyat şurasına müraciət eləmir. Şəxsən biz, məsələn, İqtisadi Tədqiqatlar Mərkəzi olaraq biz də müraciət eləmirik. Baxmayaraq ki, biz bir neçə il bundan əvvəl, yəni ki, 3 il, 5 il bundan əvvəl qeyri-hökumət təşkilatlarına, Dövlət Dəstəyi Şurasına müraciət eləmişik, oradan layihə götürmüşük, maliyyələşmə mənbələrimizi şaxələndirmək üçün, diversifikasiyasını göstərmək üçün ki, biz həm xaricdən maliyyə alırıq, həm dövlətdən maliyyə alırıq, həm özəl mənbələrdən maliyyələşməmiz var. O məqsədlə müraciət eləmişdik ki, bizdə maliyyə mənbələrində şaxələnmə olsun. Amma indi biz müraciət eləsək, yalnız Dövlət Dəstəyi Şurasından qrant alsaq, bəlli olacaq ki, biz 100% dövlətdən maliyyələşən təşkilatıq və bu da bizim müstəqilliyimizə xələl gətirəcək. Və bu baxımdan da, məsələn, bizim kimi fikirləşən təşkilatlar da Dövlət Dəstəyi Şurasına müraciət eləmirlər. Çünki istəmirlər ki, 100% dövlətdən maliyyələşən təşkilat statusuna keçirsinlər öz qeyri-hökumət təşkilatlarını. O baxımdan da vəziyyət deyərdim ki, hələ də problem olaraq qalır. Sürədə bu yeni qeydiyyat məsələləri ilə bağlı və eyni zamanda qeydiyyatdan keçməyən qeyri-hökumət təşkilatlarının fəaliyyəti ilə əlaqədar məhdudiyyətlər müşahidə olunmaqdadır. Qubat bəy, özünüz də vurğuladıq ki, siz də dediniz, bu hökumətə də vacib addımdır. Amma özünüz dediniz ki, problemlər hələ də qalır. Kimlər istəmir bu problemlərin həll olunmasını? Kim əngəl törədir? Bilirsiniz, problemlərin bir qismi, yəni konkretləşdirəndə bəlkə də onu görmək daha asan olur ki, orada kimlər var. Məsələn, bir qismi problemlərin, deyərdim ki, qrantların qeydiyyatı ilə bağlıdır. Mənə elə gəlir ki, Ədliyyə Nazirliyi, onsuz da yeni qrantlar yoxdur. Qalan qrantlar köhnə qrantlardır. Bir mərhələdən sonra heç ondan bağlı müraciət də olmayacaq. Qeydiyyat Şurasından alınan qrantları da mərkəzləşdirilmiş şəkildə təqdim edirlər. Lazım olanlara fərdi qaydada da müraciət eləmək mümkündür. Yəni ki, bu baxımdan orada elə böyük bir çətinlik də yoxdur. Məsələn, bundan ibarətdir ki, qrantların qeydiyyatında Ədliyyə Nazirliyi məsul təşkilatdır və orada ləngimələr var, müəyyən çətinliklər var. Və eyni zamanda bəzi qrantlar qeydiyyatdan da keçirilir. Mən deməzdim ki, ümumiyyətlə iş keçirilmir. Belə çıxır ki, əgər birini keçirirlərsə, başqasını keçirmirlərsə, onda o halda hətta ayrıca işçilikdən də söhbət eləmək olar. İkinci bir məsələ bu vergi sanksiyaları ilə bağlıdır. Və vergi sanksiyalarının, bilirsiniz ki, prokurorluq təqdim eləyibdir Vergilər Nazirliyinə ki, həmin qeyri-hökumət təşkilatlarından bu qədər məbləğ alıb dövlət büdcəsini ödəsinlər, amma Vergilər Nazirliyinə yoxlama aparıbdır, nə Vergilər Nazirliyi sənədlərlə tanış olubdur və mən düşünürəm ki, burada həmin prokurorluqla Vergilər Nazirliyi arasında müəyyən bir koordinasiya olunmalıdır ki, bu vergi sanksiyaları ya silinsin, ya müəyyən bir müddət, ümumiyyətlə, yəni bunun başqa silinməkdən də başqa bir mən variantını görmürəm. Çünki bu günlər qeyri-hökumət təşkilatları onu ödəmək imkanlarına da malik deyirlər və onda nəzər almaq lazımdır ki, vergi borcu olanlar həm də digər alternativ mənbələrə çıxış imkanlarına malik olmayacaqlar. Çünki bəzi qrant verən təşkilatların qaydalarına görə vergi borcu olan təşkilatlara ümumiyyətlə qrantlar verilmir. Əgər onlar bilsələr ki, həqiqətən onlara vergi öhdəliyi var, onlar qrant verməyəcəklər. Çünki o verilən qrantı sonra Vergilər Nazirliyi müsadirə eləyə bilər hesabdan və onun geri qaytarılmasında ciddi problemlərlə üzləşə bilərlər. Bir qrup problem də düşünürəm ki, bu qeydiyyat məsələsidir, bəyək danışdıq, o da Ədliyyə Nazirliyinə əlaqəli məsələlərdə, amma orada əsas məsələ heç də qanunvericiliyin təkmilləşdirilməsi deyil. Əgər qeydiyyat tam dayansaydı, biz deyərdik ki, qanunvericilik pisdir, qanunverici imkan vermir, qeydiyyat keçsin. Amma bugün qeydiyyata alınan 10 dənə, 15 dənə, 50 dənə təşkilat varsa, deməli qeydiyyat var, mümkündür. Amma burada da bir ayrı seçkilik var. Bəzilərini qeydiyyata alırlar, bəzilərini qeydiyyata almırlar. Ona görə də qeydiyyat məsələsindən bəlkə də məlumatlandırma və digər belə başqa variantlara keçmək daha düzgün olardı. Və düşünürəm ki,
Bir də ki, əsas problemlərdən biri belə götürəndə bütövlükdə qanunvericiliklə bağlı məsələlərin müzakirəyə çıxarılmasıdır və burada da indi parlament kimi, prezident aparatı kimi təşəbbüs göstərməli. Yəni, göründüyü kimi bu prosesi cəlb olunmuş təşkilatlar kifayət qədər çoxdur. Yəni, burada dövlət orqanları da var, deyək ki, qanunvericilik orqanları da var. Amma yəqin ki, Ədliyyə Nazirliyi bunları özləri etmirlər. Bəli, özləri etmirlər. Yəqin ki, bunlara haradansa bir tapşırıq verilir. Çünki bilirsiniz ki, QHT-lərin 2 il bundan əvvəl üzərinə gedilən o baskılarda və yaxud da ki, onların qolunun qıçının belə deyək, ədəb formada sındırılmasında kimlərinsə və onların bu hala gətirilib çıxarılmasında kimlərinsə iştirakı var idi, kimlərsə bunu istəyirdilər və bugün də hələ də o problemlərin belə deyək, tam olaraq yoluna qoyulmaması QHT-lərin bu vəziyyətdə olmasını gətirib çıxarıb. Tamamilə doğrudur. Yəni, mən razıyam həqiqətən də o çətinliklərimiz yalnız belə deyək ki, indi biz müzakirə elədik çox tərəfli qrupda və çox tərəfli qrupun sədri bizə müraciət elədi ki, yenidən siz arayış hazırlayın, problemləri ilə bağlı təqdim eləyin və bu müzakirələrin yeni mərhələsi başlasın. Əslində, mən sizə deyim ki, əvvəl də biz arayış hazırlamışdıq, təqdim eləmişdik koalisiyanın şurası adına və orada da bütün məsələlər öz əksini tapmışdı. İndiki halda o məsələlərin bir qismi həll olunubdur, digərləri qalıbdır. Amma bunların hamısını indiyə qədər olan müddət həll eləmək mümkün idi. Çünki bəziləri ümumiyyətlə praktiki problemlərdir. Yəni ki, ayrı-ayrı nazirliklərin qərarlarından asılıdır və mən də razıyam ki, bunlara göstəriş verilsə ki, bu qərarları vaxtında eləyin və eyni zamanda ləngitməyin və bu proses bizim üçün önəmlidir, əhəmiyyətlidir, vacibdir. Mənə elə gəlir ki, həmin təşkilatlar öz məsuliyyətini dərk eləyib bu istiqamətdə gedən prosesə dəstək olardılar. Amma indiki halda görünür koordinasiya problemi var, görünür məsuliyyət problemi var, görünür ki, müəyyən mənada həqiqətən bu məsələdə ayrı seçkilik problem yaradır. Çünki proses gedir, müəyyən dəyişikliklər var, amma bu tam şəkildə əhatəli formada deyək ki, üzv təşkilatların hamısına şamil olunmur. O da mən hesab edirəm ki, düzgün yanaşma deyil. Çünki üzv təşkilatlar hər birinin bu prosesə çox müxtəlif dövrlərdə fərqli səviyyədə tövbələri olubdur və onlar Azərbaycanda bu günləri mədən sənəsi şəffaflıq təşəbbüsündə əldə edilmiş nəticələrdə müəyyən haqqa malik olan təşkilatlardır. Bu, yalnız hökumətin, yalnız şirkətlərin səyi nəticəsində baş verməyib. Burada qeyri-hökumət təşkilatlarında çox ciddi, belə deyəm ki, əməyi və tövbəsi var. Qubat bəy, son sual vermək istəyirəm. Mümkün qədər də qısa cavab istəyəcəyim sizdən. Belə görünür ki, hələ ki, iradə yoxdur tam olaraq. Bütün problemlərin həll olunmasına özünüz dediniz ki, göstəriş yoxdur. Görünür ki, iradə yoxdur. Nə düşünürsünüz? Mən bildiyim qədər siyasi iradə ortalığa qoyulubdur. Ötən ilin oktyabr ayında bizim əvvəlki tərkibdə köhnə sədrimiz Azərbaycana gələndə ölkə başçısı ilə görüşdü. Bu məsələləri müzakirə edəndən sonra mətbuata məlumat verdi ki, ölkə başçısı artıq siyasi iradəsini nümayiş elətdirdi ki, problemlər həll olunacaq. Amma görünür, indi bu istiqamətdə yenidən hansısa bir səviyyədə məsələləri qaldırmaq və yenidən bu məsələyə deyək ki, ölkə başçısı səviyyəsində və yaxud da digər səviyyələrdə ciddi münasibət bildirməyə ehtiyac var. Yəni, doğrusu bu proseslərdə mən birbaşa iştirak eləmirəm və mən özüm indi əlaqələndirici seçiləndən sonra çalışacağım ki, məsələlərdə bizim də təşəbbüsümüz, bizim də təkliflərimiz nəzərə alınsın və eyni zamanda bu daha çox diqqətli olsun, belə müraciətlər həm də Koalisiya Şurasından ünvanlansın lazımi əlaqədar orqanlara ki, son nəticədə onlar da bir daha bu məsələyə diqqətini artırsınlar. Çünki həqiqətən çox az vaxt qalıbdır və bu vaxt ərzində də mən hesab edirəm ki, Azərbaycan kimi ölkələrdə çox şey eləmək mümkündür. Əgər siyasi iradə bir daha nümayiş etdirilərsə, düşünürəm ki, Azərbaycan hətta 2016-cı ilin 25-26 oktyabr Astanada keçirilən görüşdə statusunu geri qaytarmaq şansı qalır. Təşəkkür bildirəm Qubat bəy, gəldiyiniz üçün və ətraflı məlumat verdiyiniz üçün həm görüşlər, həm də görülən işlərlə bağlı. Çox sağ olun, dəvətinizə görə minnətdaram. Aktual verilişdə bugünkü qonağı mədən sənayesində şəffaflığın artırılması üzrə QHT koalisiyasının koordinatoru Qubat İbadoğlu idi. Burada verilişimiz yekunlaşır. Növbəti görüşlərə dək salamat qalın.